Sumqayıtda orta məktəbin direktoru müəllimlərdən açıq-aşkar pul tələb etməsi ilə bağlı səs yazısı yayılıb. Hadisə Sumqayıt şəhər 32 saylı orta məktəbdə baş verib. Orta məktəbin direktoru Esmira Famil qızı İbrahimova sentyabrın 14-də müəllimlər üçün yaratdığı WhatsApp qrupundan səs ataraq hər müəllimdən 50 manat pul tələb edib. Hörmətli müəllimlər, sabah hamı bir nəfər kimi işdə olur və təcili məktəbin, yəni uçuq sökük yerlərini 4-5 gün ərzində təmir eləməliyik. Ona görə sabah hamı bir nəfər kimi 50 manat pul gətirir və şüşələr sınıqdı salınacaq, dəhlizlərə biraz əl gəzirmək 4 gündə. Suda haqqı onlar hamısı, yəni ancaq çatdıracaq. Artıq qalsa bir balaca da jalüzlərə, yəni mərkəzi yerlərdə jalüzlərə, yəni jalüzlərin təmirinə diqqət yetiriləcək, çatsa yəni. Ona görə hamı bir nəfər kimi sabah 50 manat pul gətirir və 15 gündə kim hansı gün gəlməyibsə həmin günü yazılmayacaq, o da başqa cür hesablanacaq. Kim işə gəlməyibsə 3 gün hamıya yazdıq. Yəni gəldi, gəlmədi, hamıya yazdıq ki, gəlib aldız, xəstədiz. Halal olsun. İndi məktəbi düzəltməliyik. Yəni o gəlmədiyiz günlərdə, yəni ondan əlavə yenə çıxılacaq, yenə məktəbin təmirinə.